Bu musiqi İkinci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş Cəfərov Eyləddinə ərmağan edilir. Vəfasız, vəfasız olarmış qismətinə Bu gənc yaşda şəhid olmaq yazılarmış Ağlar qalan gözlərimi Dərmanı san eylətdini Ürəyimdə sağalmayan Bir yaram san eylətdini Sənin üçün ana qədər Doğma olan bacın Kardeş deyip ürək dağlar Senin için ana qədər Doğma olan bacın ağlar Dərdi elə böyükdür ki Kardeş deyip ürək dağlar Bacın için arxada yağ İndi daha kim olacaq?